Hörmətli izləyicilər, rəvayətlərin birində deyilir ki, bir ölkənin padşahı heç danışıqını bilən deyilmiş və o qədər səfrlər eləyirmiş ki, hər dəfə vəzir, vəkil güc-bəla ilə bu səfrləri düzəldirmiş. Bir dəfə başqa ölkənin nümayəndələri ilə danışıqlardan əvvəl belə qərar alınır ki, padşahın ayağına ip bağlasınlar və səf söz deyəndə ipi çəkib xəbərdar etləsinlər. Danışıqlar başlayır və padşah 2 dəfə yanlış danışmağa başlayanda vəzir ipi çəkib padşahın səhvlərini düzəldir. 3-cü dəfə padşah fildən danışmaq əvəzinə milçəkdən söhbət salır. Amma bu dəfə vəzir ipi çəkmir və padşah bir xeyli səfi sözlər danışır və gələn qonaqlar narazı qalıb məclisi tərk edirlər. Görüş bitəndən sonra padşah vəzirdən niyə ipi çəkmədiyini soruşur. Vazir, möhtərəm padşah, iki dəfə etdiyin səhvi birtərar oxşadıb düzətdim, amma Milçəy Fililiyə bilməyəcəyimi görüb ibi çəkmədim. Sözümün canı var. Rusiya xarici işlər naziri Sergey Lavrov Ukrayna prezidentinin Yahudi olmasını Hitlerində bir tərəfinin Yahudi olması ilə müqayisə edib paralelli yaparmışdı. Bu müqayisə ciddi rezonans yaratdı və bu dəfə padişa prezident Putin vəzir Nazir Lavrovun ipini çəkdi və qarşı tərəfdən üzr istəməyə məcbur oldu. Sergey Lavrov İrqvanda mətbuat konfransı zamanı Azərbaycanla Ermənistan arasında delimitasiyadan danışanda Fərrux dağını da delimitasiya Rusiya qatib bədii imitasiya məsələləri müzakirə ediləndə bu problemlərlə də məşğul olacaqlarını bildirib. Mətbuat konfransı zamanı ip çəkən olmadığı üçün Lavrovun dövlət sərhədini təmas xətti ilə qarışdırması yayıldı və Azərbaycan tərəfindən haqlı narazılıqla qarşılandı. İrqvanda buraxılan səhv bir neçə saatdan sonra Moskvada düzəldildi, yəni ip yenə çəkildi. Sergey Lavrov əslində kifayət qədər təcrübəli bir diplomatdır və rəvayətdəki padşah kimi səf danışan biri deyil. Lavrov Rusiya siyasətini nəyə nəzərdə tutursa, onu söyləmişdi. Sadəcə Azərbaycanda bu incə məqamın necə reaksiya veriləcəyinin nəbiz yoxlanışını aparırdılar. Sergey Lavrov bir nəsildən çoxdur ki, xarici səfərdədir. Hava məkanları Balkanlarda üzünə bağlı oldu və görünür Serbiya'ya gedə bilməməsi onsuz da aqressiv xarakteri olan Rusiyanın baş diplomatını daha da aqressivləşdirib. İlavandakı mətbuat konfransında söylənmiş yanlış ifadə siyasətlə yanaşə həm də aqressivliyin nəticəsi ola bilərmi? Lavrov Bakıdan hər hansı bir reaksiyanın gəlib-gəlməyəcəyini müəyyənləşdirdikdən sonra bu istiqamətdə öz praktiki addımlarını, hansı istiqamət atacaqlarını özləri üçün müəyyənləşdirmək niyyətində idi. Amma göründüyü kimi, Bakı Lavrovun bu uğursuz açıqlamasına dərhal reaksiya verdi. Moskvaya bir daha başa saldı ki, bu açıqlama müttəfiq adlandırdığın bir ölkəyə, regionda sülhdə maraqlı olan dövlətə yaraşmayan bir bəyanatdır. Azərbaycandan verilən təbricdən dərhal sonra Rusiya tərəfi Bakını daha çox qıcıqlandırmamaq üçün bu açıqlamada dərhal düzəliş elyərək bunun yanlışlıq olduğunu bildirdi. Nəmayigə təcəllür. Qarabağdakı proseslərlə bağlı Rusiyanın mövqeyi elə Lavrovun Fərruxkəndi ilə bağlı ilk açıqlaması qədərdi. Ruslar nədənzə bu Fərruxdağ ətrafındakı məsələləri çox şişirdilər. Belə təəssürat yaranır ki, Xocalı ilə bağlı Rusun naradlığı Ermənistan çoxdu. Rusiya Qarabağ ərazisindəki yüksəkliklərə sahib olmaq və bu yüksəkliklərə yiyələnmək uğrunda həm 44 günlük müharibə dövründə, istərsə də ondan sonrakı mərhələdə çalışdılar ki, Ermənlilər bölgədəki bu yüksəkliklərdə mövqelərini qoruyub saxlasınlar. Bunun da səbəbi aydındır. Həm nəhərizlərdən Qarabağa və Zəngəzurə nəzarət eləmək mümkündür. Lakin Azərbaycan ordusu həmin mövqeləri götürərək o yüksəkliklərdə lazımi üstünlüyünü əldə etməklə Qarabağ və Zəngəzurdakı bir çox prosesləri çox yaxından müşahidə etmək imkanı əldə etdi. Görünür, Rusiya tərəfi Azərbaycan ordusunun onların müvəqqəti nəzarət zonalarında hansı işlərlə məşğul olduğundan, nələr etdiyindən, işlərinin nədən ibarət olduğunu biləcəklərindən narahatdır. Azərbaycan əskərinin nəzarətə ala keçirdiyi Fərrux kəndi Xancəndinə gedən yol kimi qiymətləndirilir. Başqacür desək, Fərrux kəndi etnik ermənlərin yaşadığı, Rusiya sülh məramlarının müvəqqətin nəzarət etdiyi Xancəndinə Azərbaycan hərbçilərinin yolunu açdığı üçün əhəmiyyətli hesab edilir. Buradan da Rusiyanı məs bu yüksəliyin niyə bu qədər narahat etdiyi qismən də olsa anlaşılmağa başlayır. Yoxsa delimitasiyanın dövlət sərhədində aparıldığından Rusiyanın başdiplomati xəbərsizdir. Təbii ki, ev. İstənilən aldan Lavrovun bu açıqlaması olduqca təəccüblü və qarışıqdır. Belə görünür ki, Almaniya jurnalistinin sualına cavab verən Lavrov ya Fərruxun harda yerləşdiyini unudub, ya da Serbiya'ya gedə bilmədiyi üçün aldığı ağır psixoloji zərbənin təsir altındadır. Nəzərə alsaq ki, Bakı üçtərəfli bəyanatlarla, Brüssel görüşləri ilə bağlı diplomatik təzyiqlərini durmadan artırır və bunu Amerika ilə Rusiya arasında Qarabağ üzərindən bölgədə nüfuz müharibəsinin qızışdığı bir vaxt eləyir. Belə nəticə çıxır ki, Azərbaycan vəziyyətindən heç də məmnun deyil. Çünki Azərbaycan tərəfi yaxşı anlayır ki, Rusiya və Ermənistan siyasi dairələrindən edilən bu tip təxribat yönlü açıqlamalar əslində verilən bəyanatların, danışıqların, diplomatik dəməslərin aktiv şəkildə davam etdiyi bir zamanda məsəl praktiki addımlara keçidə səngitmək məqsədi daşıyır. Təcrübə sə göstərir ki, dalana dirənməli danışıqları irəli götürməyin və praktiki mərhələyə keçiddə zəmin yaratmağın yolu hərbdən keçir. Hadisələrin inkişafı buna ehtiyacı aktuallaşdırır. MİSTər Rusiyanın istərsə istə də Ermənistanın Brüssel prosesindən sonra siyasi gedişlərində və ritorikalarında Azərbaycana qarşı həm kəskin dəyişiklik, həm də aqressivlik açıq hiss olunur. Məğlub Ermənistana ruh verən təbii ki, Rusiyadır. Paşinyan iqtidarının olan təzyiqlərin dolayısı təsiri Azərbaycana qarşı yönəlib. Germansdan iqtidarına qarşı küçək etirazlarından, iki ölkə arasında sülh müqaviləsinin bağlanmasına qarşı yönəldiyi açıq şüarlarla bildirilir və qaynağın Rusiyadan gəldiyi də şübhə doğurmur. Bu əvəllər də belə olub, indi də hədəf birbaşa Qarabağdır. Rusiya siyasi prosesləri İrvandan çəkib birbaşa Xankəndinə yönəldir. Ryanaevsinin Beglaryan reklamı, Konstantin Zatulinin keçmişdarı Qarabağın keçmiş rəhbərləri, saxta rus icması və Qarabağdakı hərbi kontingentin komandanı general Volkovla görüşü Azərbaycan Başprokurorunun Xankəndinə nümayiş etməsinə səfəri və nəhayət Fərhuxun delimitasiyaya aid edilməsi son 10 günün hadisələridir. Qarşıda Rusiyanın Qarabağda nə deyəcəyi, nə eliyəcəyi böyük sual yaradır. 3-cü dəfə ip çəkilməyə bilər. Milçəy əvəzinə qarşımıza fil çıxmasına hazır olmalıyıq. Dəyərli izləyicilər, birinci Rusiya bölgədə daimi mövcuddur. Çünki Qafqazın biri isə Rusiya davasıdır. Digər tərəfdən Rusiya Azərbaycan və Ermənistanla əməkdaşlıq eləməkdə maraqlıdır. Düzdür, Rusiyanın Ermənistanın arasında quru sərhəd yoxdur. Bir neçə beynəlxalq qurumda da müştərək üzvlüyümüz var. Məsələn, ən azı MDB-də Ermənistan-Azərbaycan münaqişəsində qarşıdurmanın dayanmasında Rusiyanın rolu var. Heç növbədə gəlin yada salağ. 1994-cü ildə atəşkəs əldə olunanda, elə də 2016-cı il aprel hadisələrində Rusiya vasitəçidi. Nəhayət üçtərəfli bəyanat və indiki şərait, yəni Rusiyadan sonraki perspektivdə hər hansı bir kəskin hərəkət gözlənilmir. Rusiya bölgəyə hansısa qara niyyətlərlə gəlir və yaxud təhrifat törətmək niyyəti var demək olmaz. Aydın məsələdir ki, böyük dövlətlər iri güc sahibləri istəyirlər ki, dünyanın bütün bölgələrində öz mövcudluğunu təmin etsinlər. Çünki Rusiya üçün də son dərəcə vacib bir məsələdir bu. Çünki Rusiya burada təsadüf oyuncaq deyil. Kimsə bunun əksini deyirsə, bu çox yanlış yanaşmadır. Bəli, bizim üçün bəllidir ki, Boris Yetsinin dövründə Rusiya Ermənipərés mövqe göstərirdi, yaxud ondan öncə SSR zamanında Qarabaçovun dövründə Moskva çox riyakər və sürüşkən bir mövqedən çıxış eləyir, Erməni separatçılığına dəstək verirdi. Ancaq diplomatiyanın gücü və vəzifəsi nədan ibarətdir? Özü üçün alverişli olmayan məqamları hamısından aradan qaldırsan və mənfi cərəyanları müsbətlərlən əvəzləsən. Bu baxımdan Azərbaycan diplomatiyası özünü çox uğurla təsdiqləyib. Bəli, Rusiya daxilində sırf erməni-pələs qüvvələr var. Onlar Azərbaycanın maraqlarına zidd hərəkətlər eləyirlər. İstər Zatullin olsun, istər Milanov çoxdur. Ancaq bu o demək deyil ki, rəsmi Moskva ermənlilərin yedəyində gedir. Əksinə, rəsmi Moskvanın ən böyük marağı Azərbaycanla münasibətləri genişləndirməkdir. Çünki şimal-cənub dənizlərinə yanaşmalarımız ümumidir və bu baxımdan Azərbaycan açıq dövlətdir. Yəni Rusiya-Azərbaycan müharibəsinin getdiyi bir məqamda Moskva Azərbaycan və Ermənistan arasındakı prosesləri unutmur. Rusiyanın öz yeri var, Avropa İttifaqının öz yeri. Gözləntilər bir qədər haçalanır. Çünki Rusiyanın önəm verdiyi proseslər geosiyasi səviyyədədir. Avropa İttifaqınınsa fəallığı iqtisadi müstəvidədir. Onlar Azərbaycanı özlərinə ən etibarlı tərəfdaş sayırlar. Rusiya və Avropa İttifaqı arasında münasibətlərdə gərginlik var, amma bunun bizə aidiyəti yoxdur. Mövqelərimiz və yanaşmalarımız aydındır. Yəni örtülü bazar söhbəti burada ola bilməz. Bəzi adamlar xüyallarını həqiqət kimi görməyə verirlər. Məsələn, Ukrayna bizə aid məsələ deyil. Bəli, biz Ukraynanın ərazi bütövlüyünü dəstəkləyirik, eləcə də istənilən digər dövlətin. Ancaq Ukrayna-Rusiya müharibəsi bizim müharibəmiz deyil. Yalnız beynəlxalq hüququndan irəli gələn tələblərə hörmətlə yanaşıb onları üstün tuturuq. Azərbaycan diplomatiyasının məharəti budur. Məsələn, İranla İsrail arasında çox gərgin münasibətlər var. Deməyə ular ki, müharibə şəraitindədir. Amma hər iki ölkə ilə çox yaxşı münasibətlərimiz var. Biz çevik və üstdördlü mətniləri üstün tutmuruq. Əksinə, istənilən mərkəzinə və dövlətə münasibətlərimizdə çalışırıq ki, aydınlıq və şəffaflıq yaransın. Azərbaycan-Ermənistan münasibətlərinin normallaşmasında da moderator bir məna ilə olaraq Moskva olmalıdır. Başqa heç bir seçim yox.